bu qədər sətsə dolmaz, bu qədər haramlıq olmaz, bu qədər günaha meyllilik olmaz. Bu qədər günaha bağlılıq olmaz, bu qədər günahdan qorxmamaqlıq olmaz. Baş imam zaman ağa gələndə nə edərik? İmam zaman gələndə day Əli ibn Əbi Talib kimi 25 il xanənişin olmayacaq. İmam zaman indi xanənişindir. İmam zaman ağa gələndə Peygamber aleyhisselam kimi Mekke'den Medine'ye hicret olmayacak. İmam-ı Zaman Ağa gelende itmam-ı hüccetle gelecek. İmam-ı Zaman gelende itmam-ı hüccetle gelecek. Bu menaya ki artık her şey bellidir. Câ'al hakkı ve zahar batil. Câ'a l hak ve zahak l-batil innel batile kâne zahûka. Hak gelende batil aradan gider. Çünkü batil hakkın mukabilinde aradan gitmeye mahkumdur. Ali ibn Abi Talib hüccet idi. İmam Hasan hüccet idi. İmam Hüseyin hüccet idi. digər imamlarımız İmam Həsən Əskəri ağa Hüccət idi əskərlərin arasında məhkum oldu. Ömrü əskərlərin arasında ev dustağı şəraitində kəsdiyinə görə təxminən 28 il yaşayıbdı imamımız. Təxmini cümlətanı 28 il ömrü idi. Yəni bu 28 illiyi ömrü də çox gördülər ona, imamı zəhərlədilər. İmamı zəhərləyib şəhid elədilər. Ömrünün bütün hissesini eskerler arasında et tuttuğu şeraitinde geçirtti. Ama İmam-ı Zaman tekçe hüccet yok, itmam-ı hüccetti. İmam-ı Zaman gelende talep İmam-ı Zaman gelende iş talep iş İş görecek. Ve mütlak kafirlere hak talep olacak. Kafirlere dair hürsiyet vermeyecek, yet ha. Ya fasiqlərə fürsət verməyəcəyik, get fikirləş ha. Sən Allah sənin nazını çəkim ha. Ya sənin üçün bu siyasət eləyim, o siyasət eləyim, bu olmayacaq. İmamı Zaman ağa gələndə bir kəlmə, haqq budur. Ya qəbul edəcəksən, ya cəhənnəmə vasıl olacaq o adam. Haqq budur. Çox təəssüflər olsun ki İmamı Zaman ağanın müntəzirləri də müxtəlif fikirlərinə imtizar çəkirlər. Bəzilərı haqlı olaraq İmam-ı Zaman əccaləllahu təala əleyhi gözləyirlər və bu gözləntini İmam-ı Zamanın zuhuruna zəminə yaratmaq tərzinə gözləyirlər. Bu gözlənti bağlıdır İmam-ı Zaman ağanın zuhuruna zəminə yaratmağa. Və bu zəminə yaratmaqda Bəzənhalb danışır, bəzənhalb susur, bəzənhalb ağlayır, yəni rozu oxuyur, bəzənhalb gülür, yəni məvlud keçirdir, bəzənhalb şeir oxuyur, bəzənhalb nitq eləyir, bəzənhalb cihad eləyir, bəzənhalb əmr məruf eləyir. Öz vəzifəsini artıcıl olaraq təyin edən qullardır buna. Amma dərslərdə belə deyil. Dərslərdə hamı işi imamın zamanının ixtiyarına qoyur. Dedim, imam zamanı gələr özünün dünyanı düzəldər. Necə ki, yahudilər dedilər, ya Musa ket Sen ve Allah'ın Firavun'la savaştığına. Biz eleyebilmedik. Bizim gücümüz çatmır. Olar ki her şey İmam zamanın ihtiyarına koyurlar. Sual. Aya sabah birden namaz da olsa, oruç da katakan olsa, gereği biz namaz kılmayak, oruç tutmayak diye ki İmam zaman ağa gelende, berpaliyende namazı, orucu, ondan sonra namaz kılıp oruçları. El olmaz ki. Hər kəsənin vəzifəsi vardır. Hər kəs öz öz vəzifəsindən ötəri çalışmalıdır. Bu ilahi vəzifəni Allah qiyamətin günündə hamımızdan bir-birə soruşar. O bəsbəxtdir ki, o bəsbəxtdir ki, ağlayır imam zamanından ötəri. Çağırır imam zamanı. Səsdir imam zamanı. Amma əqidəsi budur ki, Mən görə heç nə eləmirəm elə hər nə olsa İmam zaman özü eləyə. Bu bəd vaxtdır. Deyir: "Ey müntəzə, insaf elən Mehdi hara gəlsin? Ey müntəzərin saf elən Mehdi hara gəlsin? Biz qərk fesadıq. Hələ Mehdi hara gəlsin? Hələ görək biz özümüzü düzəldək. Hələ gəlib biz sözümüzü islah edək. Hələ gəlib bizim sözümüz bir-birimizin bağazından keçə, özünə sözdə yox, əməli surətdə bir-birimizin bağazından keçə. Əməli surətdə bunu hazırlayaq, ondan sonra səsləyək ki, ya İmam zaman. Ey müntəzərin saf elən Mehdi hara gəlsin? Biz qərk ki fesad hələ Mehdi hara gəlsin? Kem sayesi dünyanı edib indi müsekhe. Ne emri bi me'ruf olu, ne nehyi zemunke. Ecep, ne emri bi me'ruf eleme, ne nehyi ezmunke eleme. Ne hiç ne eleme, ele namaz kıl cinan, oruç tut hamının da yanında hürmetin olsun, heskesin de yanında Allah'a hatir hürmetmi aşağı eleme. Pes bundan güzel, bundan rahat imam zaman gözleme olmaz ki. Kem sayesi dünyanı edip indi müsekhe, ne emri be me'ruf ne nehyü na zemümke. Gelse işimiz zaridi üzvurma üz vurma berader. her olmasa bu mesele, Mehdi hala gelsin. evdəcə hər şam səhər məsiyyət olsun Görsən ki ata ona namaz qılandırdı, oruçlandı, Quran oxuyandır, amma evladı ilə heç maraqlanmır. Qətin yan maraqlanmır. Baş həvəsi də yoxdur maraqlansın. Hə, deyəndik ki bir evdəcə hər şam səhər məsiyyət olsun. Bərpa çətin orda ələmi mərifət olsun düş seçdə yəz zikrin tələbi məğfirət olsun Allah keşin təqsiratımızdan ağlayan Allahdan məğfirət sələb eləyək düş seçdə yəz zikrin tələbi məğfirət olsun qoyma ona toz mənzilə məhdi hara gəlsin Allahı an verdirək öz izzət-i cəlalına Allah təbāraka və təala Həqiqətən bizi Əhləbeytin mərifətini duyu, Əhləbeytin mərifəti ilə yaşayan insanlardan hesabələsin inşallah. Pərverdigar alam bizi din-i İslamda sabitqadam eləsin. Pərverdigar alam bizi İslamda ağahana mömin müsədəyin kimsələrindən qərar versin. Pərverdigar alam dünya və axirətdə bizi İmam zamanından ayrı salmasın inşallah. dualarımızın kabulü hatırına, zindani olan mümin mütedeyyin kardeşlerimizin azadlığı hatırına, məxsusen ki bu acı məhsun kardeşimizin məhkəməsidir, onun da işinin tezliyle tərəc acil tapması hatırına, bu bayramımızın mübarək olması hatırına, Muhammed o Ali Muhammed'e qarra salavat zikrəliyə.